Adam 100 manat elə bil ki kredit qaytarmalıydı. Bayaqlara adına çektiğiniz devalvasiya hadiselerinden sonra bu 100 manat xeyli çoxaldı. Yəni ki onun qaytaracağı məbləğ devalvasiyanın şərtlərinə uyğun olaraq artdı. Və indi bu saat mənim əldə elədiyim məlumata görə cəmiyyətdə təxminən 1 milyard manatdan yuxarı problemli kredit var ortada. Bu problemli kreditlərlə bağlı məsələnin həll olunması üçün hansısa təkliflər, mexanizm var mı? Yəni bu məsələləri bilirsiniz də iqtisadçıların bir qrupu hətta cənab prezidentə də müraciət elədilər ki, ola bilər bəlkə o təkliflərdən biri də belə idi ki, həmin o kreditləri elə dollarla yox, manatla qaytarmaq barədə razılaşılsın və köhnə kursla, hansını ki onlar götürmüşdülər və bu həm Mərkəzi Bank tərəfindən, həm Maliyyə Nazirliyi tərəfindən belə deyir ki, rədd edildi. Amma bir halda ki, söhbət kreditlərdən gedir və kreditlərin qaytarılması ilə yaranmış problemlərdən gedir. Bu sualı da aydınlıq gətirək, ondan sonra keçək digər məsələlərə. Biz bu günləri borçlarını qaytarmaq istəməyən və yaxud qaytarmaq iqtidarında olmayan və bu kateqoriyaları bir-birindən ayırmaq o qədər də asan deyil, bilirsiniz. Bu insanları biz bir növ mükafatlandırırıq, amma məsuliyyətli olub bu bir il ərzində xarici valyutada borçlarını ya vaxtı çatdıqdan sonra, ya vaxtı çatmamış, qaytarmış məsuliyyətli şəxsləri isə cəzalandırırıq. Onlar axı yeni məzənnəyinlə qaytarıblar borçlarını. Məsələn, sosial ədalət prinsipi. O ki, qaldı mövcud olan problemin həllinə baxış. Bu, iki tərəf arasında olan münasibətlərdir, yəni banklar və əhali arasında. Bu, dövlət deyil. Banklar və borc alanların qarşılıqlı razılaşmaları və qarşılıqlı konsensus üzərində həll olunmalı olan məsələdir. Mənim bu subyektiv fikrimdir. Yenə biz təşkilat olaraq bu məsələni təhlil edirik, dediyim kimi kredit vəziyyətinə və bu arada qərarlarımız olacaqdır. Amma mən o faktı da deyim ki, ola bilsin ki, banklar bu günləri çox bu ifadəmə görə üzr istəyirəm. Bir qədər də ürkək davranırlar. Bəlkə bu ifadə düzgün çox, ifadə deyil. Çox yerində olan ifadədir. Amma bir qədər ürkək davranırlar. Hətta öz pozitiv addımlarını belə ictimaiyyata açmaqdan xoflanırlar, qorxurlar. Etiraf elədi ki, manat qıtlığı var. Yəni, bugün Azərbaycanda manat qıtlığı var və bunu bir sürü ekspertlər hətta belə deyək, düşünülmüş şəkildə yaradılan manat qıtlığı ilə izah edir ki, güya bu inflyasiyanın qarşısını alır və yaxud ona görə edilir ki, inflyasiya vurub kəlləçarxa çıxmasın. Amma digər tərəfdən inflyasiyanın da süni şəkildə qarşısını alınması iqtisadiyyatı öz zərbələrinə vurur. Çünki pul, təbii ki, iqtisadiyyatın qanıdır və ona hansısa bir şəkildə müdaxilə etmək olar, amma qan dövranını tənzimləmək ilk növbədə təbii prosesdir. Nə vaxta qədər bu davam eləyəcək? Ümumiyyətlə, biz nə vaxt əlimizi ürəyimizin üstündə belə rahat qoyub tam nəfəs ala bilərik Rüfət müəllimlə Mişahin ki, artıq ən azı biz devalvasiyadan qabaqki qaydaya qayıtdıq, yəni o stabilliyə qayıtdıq. Artıq insanlar rahat nəfəs ala biləcəklər. Bu sual sırf monetar siyasət orqanı olan Mərkəzi Banka ünvanlanmış sual olmalıdır. Amma mən özümün subyektiv fikrimi deyə bilərəm bu məsələ haqqında. Bizim məqsədimiz odur ki, iqtisadi, ilk növbədə iqtisadi aktivliyi bərpa edək. İqtisadi aktivlik bərpa olunduqda artıq yeni investisiyalara, yeni sərmayə qoyuluşlarına, yeni pula tələbat yaranır. Yeni pula tələbat yarananda isə artıq Mərkəzi Bank pul bazasını genişləndirir. Bu olmadan Mərkəzi Bankın buraxdığı, genişləndirdiyi iqtisadi, belə deyək, pul bazası, yəni çap etdiyi və iqtisadiyyata yönləndiyi istənilən manat sonradan yenə xarici valyuta ehtiyatlarına təsir edə bilir. Bunun üçün tədbirlər görülürmü? Bəli. Yəni siz baxın, son 3-4 ay ərzində dövlət başçısı tərəfindən nə qədər biznes iqliminin yüngülləşdirilməsi, biznes təşəbbüslərinin dəstəklənməsi istiqamətində fundamental qərarlar qəbul olunub. Yəni, Azərbaycan iqtisadiyyatı, siz dediniz, əlimizi ürəyimiz üstünə qoymaq üçün, Azərbaycan iqtisadiyyatı artıq, bayaq biz banklardan danışdıq, indi səbətdə iqtisadiyyat tamamilə yeni bir rejimə keçir. Biz əvvəllər yüksək neft gəlirləri hesabına dinamik xarici idxal üzərində qurulmuş iqtisadi mühitdə yaşayırdıq.
bizim yüksek devlet yerlerimiz, onun esasında infrastrukturun inkişafına yöneldilmiş fiskal devlet harçlarımız onu getirdi ki, bu esasında çok büyük bir zümrə işle, hatta özel sektör sifarişlerle, biznesle təmin olunurdu. Bizim yüksek yerlerimiz müqabilində biz çoxlu məbləğdə həm xidmətlər, həm də əmtəələr Azərbaycana ithal edilmişdi. İndi isə biz artıq tamamilə bir başqa bir modelə keçirik. Bu deməkdir ki, biz artıq öz ehtiyaclarımızı özümüz ödəməyə başlayırıq. Mən bu yaxınlarda təyyarə ilə uçurdum. Abşeronda nə qədər yeni bu istiliklər, istixanalar yaradılıb. Bunların hamısı, misal üçün, bizim şimal qonşumuzun bazarında yaranmış, imkanlara yönəldilmiş bir təşəbbüslərdir. Biz artıq hamımız meyvə tərəvə istehsal edirik, bunu başlayırıq başqa bazarlara çıxartmağa. Bunun arxasınca xaricdən gələn məhsulları daxil istehsalla əvəzləşdirəcəyik. Çünki ucuz manat xaricdən ithalı bahalaşdırır və artıq insanlar çox bahalı, belə deyək də, çox bahalı xama yemək istəmirlər. Daxildə istehsal olunmuş keyfiyyətli və həm də ucuz xama yemək istəyirlər və yaxud yağ yemək istəyirlər və yaxud geyim geyinmək istəyirlər. Və bu proseslər gedir, bu iqtisadi prosesdir. Və biz ümid edirik ki, köklü fundamental iqtisadi islahatlar iqtisadi dinamikanı qısa bir müddətdə bərpa etməyə, sonra isə artırmağa imkan verəcək. Və bu buna paralel olaraq pul bazası genişlənəcək. Amma burada da bir məsələni qeyd eləmək istəyirəm ki, biz iqtisadi blok bu məsələləri müzakirə edirdik. Burada da Mərkəzi Bankın məsələyə baxışı yetərli dərəcədə peşəkardır. Mərkəzi Bank o anı gözləmək istəmir ki, iqtisadiyyatda canlanma olsun, ondan sonra biz iqtisadiyyatı pulla doyuzduraq. Yəni burada toyuqla yumurtanın münasibətlərinə bənzər, üzr istəyirəm bu oxşatmama görə, bənzətməmə görə. Yəni burada Mərkəzi Bank da pul siyasətinin yerini dərk edir və pul bazasını ehtiyatla genişləndirmək mövqeyindədir ki, bu iqtisadi təşəbbüsləri dəstəkləmək üçün yetərli olsun. Efendim, mən həmişə post-neft periodunu belə müqayisə edirəm ki, bizim bir daydayımız var idi, yavaş-yavaş gedir. İndi ümid qalır bizim özümüzə. Özümüzə ümid qalırsa biz deməli qeyri-neft sektorunu sizin dediyiniz kimi qaldırmalıyıq. Qeyri-neft sektorunun qaldırılmasının əsas təkanlarından biri düşür kreditlərə və sahibkarların alacağı kreditlərə, hansıları ki, indi bu saat problemləri var. Bu qeyri-müəyyənlik periodu nə vaxt başa çatacaq? Rəsmi şəkildə inanılmək olarmı ki, artıq sahibkarlar, iş adamları qeyri-neft sektorunu qaldırmaq üzərinə götürməyə hazır olan insanlar həmin günü gözləməyə başlasınlar? Biznes kreditləri və əhaliyə manatda istehlak kreditlərinə dair hər hansı bir məhdudiyyət qadağa qoyulmuyor. Sadəcə olaraq, əvvələr banklara İqtisadi rifah nə əlaqədar? Mütəmadi olaraq vəsaitlər gəlirdi. Hər il əmanətlər 30-35% səviyyəsində artırdı məbləği. Son 10 il ərzində, hər il. Bu deməkdir ki, banklara çoxlu vəsaitlər daxil oldu və banklar bu vəsaitləri aktiv olaraq satırdılar. İndi situasiya dəyişib. İndi mən sizə söylədim ki, deyə bilərəm, ilin əvvəlindən bugünə banklarda əmanətlərin məbləği 1 milyard 700 milyon manat azalıb. Bu o deməkdir ki, əmanətçilər banklardan vəsaitlərini götürüblər. Bu tendensiya azalıb. Əgər birinci ay ərzində, yanvar ayında, fevralında bir qədər ajitaj vardı, xatırlayırıq. Bu təxminən, onu deyim ki, 1 milyard 700 milyonun təxminən 300 milyona qədəri bu müddət ərzində bağlanmış bankların əmanətləridir ki, onlar statistikadan çıxıblar. Amma real qalıq odur ki, təxminən 1 milyard 300 milyona qədər məbləğdə əhali əmanətlərini oradan götürüb. Burada bir ajitaj var idi yanvar-fevral ərzində və sonradan bankların konsolidasiyası tamamlandı, əmanətlərin sığortalanması mexanizmləri ciddiləşdirildi və əhali əmin oldu ki, dövlət bizimlə deyən. Amma yenə də mart ay ərzində təxminən bir 150-200 milyon manata qədər vəsaitlər banklardan gedir. Bu demək ki, dediyim kimi, insanlar əvvəlki dövrləri yığdıqları ehtiyatlarını, yığımlarını bu günləri istehlaka yönəldə bilirlər. Bu bir müddət davam eləyəcək. Ona görə də banklar da kredit siyasətlərinə diqqətlə baxırlar ki, yığdığımız pulları kredit verək, daha aşağı riskli bizneslərə kreditlər verək. Və bu günləri biz bankları dediyim sağlam kreditləşməyə dəvət edirik. Yəni, əgərləri bir iş adamı gəlib
bir proyekt göstərirsə ki, mən bu proyekt vasitəsilə Xəzər dənizi üzərindən Türkmenistan'a körpü salacağam. Bank onu düşünməlidir ki, görə bu körpü nə dərəcədə çalışacaq? O bu körpünün gətirdiyi gəlirlər, birincisi bu kreditin xidməti olunmasını, ikincisi bu biznesin xərclərinin ödənilməsini və üçüncüsü, ən əsası, bu biznesin riskini öz üzərinə götürən iş adamının gəlirlərini təmin eləyəcəkmi? Bu məsələ var. Amma bütövlükdə kredit aktivliyinin səngiməsində əsas səbəb dediyim, banklar vaxtı ikən iqtisadiyyata aktiv pul verirdilər. İndi bir qədər onun yığmaq vaxtına gəlirlər. Bu bir müddətdən sonra keçəcək. Biz deyil, bir müddət nə vaxt olacaq? Mən düşünürəm ki, birincisi kredit qaydalarını biz may ayına tamamlamağı planlaşdırırıq. Yəni yeni kredit qaydalarını may ayına tamamlamağı planlaşdırırıq. Bundan sonra biz bunu banklarla, iştibaiyyatla müzakirə eləyəcəyik. Biz istəmirik ki, bu super təşkilat olan palatanı çox qapalı bir təşkilat kimi həmçinin tanısınlar insanlar. Biz imkanımız olduğu qədər və bəlkə də ən açıq və şəffaf bir təşkilat çevirmək istəyirik. Bunu siz qısa müddətdə görəcəksiniz. Amma bundan sonra artıq bu gəlir iqtisadiyyatda baş verən fundamental proseslərə. Bax, misal üçün bizdə ixracı stimullaşdırmaq üçün dövlət başçısı və yaxınlarda çox mühüm qərarlar qəbullədi. Bu demək ki, artıq ixracatçılar hətta bir qədər müəyyən məbləğdə dövlətdən əlavə kompensasiyalar da ala bilirlər. Mən əminəm ki, istənilən banka bu günləri dayanıqlı ixrac proyektindən gəlsəz banklar böyük məmniyyətlə onu maliyyələşdirəcəklər. Amma geniş 2013-cü ildə, 2012-ci ildə gördüyümüz kütləvi, agresiv kreditləşməni mən yaxın aylarda gözləmirəm. Və hətta banklar belə davranışlar etsələr belə, biz regulator kimi bunun qabağını almağa məcbur olacaq. Yəni, agresiv kreditləşmə yaxın günlərdə, yaxın aylarda baş verməyəcək. İcbari tibbi sığorta bu məsələ ilə bağlı hansısa yeniliklər olacaq? Ümumiyyətlə, bu nəhayət biz bu icbari tibbi sığortanın faydasını konkret olaraq hiss etməyə başlayacaqmı? Ümumiyyətlə, ilbari sığortanın əlaqədar qərarlar, səhv etmirəmsə, ilkin qərarlar 2007-ci ilə gedir çatır tarixən. Amma bu yaxın keçmişdə cənab prezident bu məsələni öz nəzarətinə götürdü və artıq bir qrup formalaşıb, bir layihə qrupu var. Biz də orada iştirak edirik və hədəf odur ki, mən müddətləri hələlik deməyə çətinlik çəkirəm nəyə görə? Çünki biz hələ onun indi dəbdə olan bir söz var, yol xəritəsinin üzərində işləyirik. Yəni, bu tətbiqi proqramın üzərində işləyirik. Bəri başdan deməliyəm ki, bu çox əhəmiyyətli bir məsələdir. Çox əhəmiyyətli bir məsələdir. Əhəmiyyətli olduğu qədər də çox əhatəli bir məsələdir. Yəni, burada iştirak edən tərəflər, bir tərəfdən tibb xidmətlərini alanlardılar, insanlar, vətəndaşlarımız. Digər tərəfdən bu xidməti göstərənlərdilər, bunlar xəstəxanalardılar. Üçüncü, tibb xidmətlərini dəstəkləyənlərdilər, bunlar dərman ləvazimatları satan əczaxanalar, dərman ləvazimatlarının ixtixalatçıları, bunun ətrafında olan dəstəkləyici sferalanan poliklinikalar və s. Və nəhayət, icbari tibbi sığorta agentliyi, onun üstündə tənzimləyici dövlət. Və bunların hamısında fundamental dəyişikliklər baş verməlidir. Və islahatlar baş verməlidir. Bu islahatları biz gözləməməliyik. Məqsəd odur ki, bu islahatları biz aparmalıyıq. Və bu günləri islahatların aparması haqqında qərar var. İslahatları necə, hansı tezliklə, hansı ardıcılıqla aparmaq, bu artıq o proqramdır. Proqramın üzərində iş gedir və biz bu il ərzində mən belə deyərlər, ehtimatla nikbinləyəm ki, biz bu il ərzində o proqramın qəbul olmasına nail ola biləcəyik. Təşəkkür edirəm Rüfət müəllim, suallarımıza cavab verdiyiniz